Azərbaycan Müdafiə Nazirliyi ordumuz tərəfindən erməni silahlı qüvvələrinin Basar-Keçər rayonunun yuxarı Şorça istiqamətində mövqelərinə atəş tutulması ilə bağlı erməni mətbuatının yaydığı məlumatlara münasibət bildirib. Müdafiə Nazirliyindən verilən məlumata görə, Azərbaycan ordusunun mövqelərinə atəş tutan Ermənistan silahlı qüvvələrinin bölmələrinə qarşı cavab atəşi açılıb. Bundan sonra da bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görüləcək deyə məlumatda qeyd olunur. Berlində rəsmi səfərdə olan Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Almanyalı iş adamları ilə görüşüb. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Görüşdə çıxış edən dövlət başçısı iqtisadi sahədə, o cümlədən sənaye, nəqliyyat, enerji, kənd təsərrüfatı, təhsil texnologiyaları və digər sahələrdə əməkdaşlıqla bağlı fikir mübadiləsi aparıb. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti İran İslam Respublikasına məxsus hərbi təyyarələrin Azərbaycan-İran dövləti sərhədi boyunca uçuş həyata keçirməsinə münasibət bildirib. Bu barədə qurumun mətbuat xidmətinin rəhbəri Ned Price keçirilən mətbuat konfransında danışıb. And on Azerbaijan and Iran. Of course, Iran is has long been a malign actor in the region. It's engaged in malign activities that threaten its neighbors both near and far. So we watch these types of tensions with concern. Our approach has been to invest in our engagement with Azerbaijan, with Armenia, in the South Caucasus, to, as we were saying in a very different context a moment ago, to create a South Caucasus region that is more stable. Avropanın Ukraynaya öldürücü silah və zirehli texnika tədarük etməyə meyli münaqişə zonasına qoşulanların göndərilməsinə səbəb ola bilər. Bunu Macaristanın müdafiə naziri Kristof Salai Babravniçki deyib. İndi biz iştirak etmək lazım olan nöqtədəyik. Qarışmalıyıq, sanksiyalara səs verməliyik, istər maddi vəsait, istərsə də müdafiə vasitələri ilə indi artıq görünür ki, Leopard tipli tankların göndərilməsi, döyüş təyyarələri də artıq yolda olması faktı üzə çıxıb. Belə davam edərsə, Ukraynanın insan resursları tükənərsə, əskərlərə də ehtiyac olacaq deyə o bildirib. Bakı İrəvanın fevral ayının ortalarında söz sazişinin mətni ilə bağlı ünvanladığı təkliflərinə cavab verib. Bunu ölkənin başnaziri Nikol Paşinyan bugün keçirdiyi mətbuat konferansında deyib. Onun sözlərinə görə Azərbaycan tərəfi bir neçə gün əvvəl sözü gedən təkliflərə cavab verib. Martın 11-dən etibarən iri market şəbəkələrində 650 qramlıq çörəyin qiymətinin 70 qəpikdən 65 qəpiyə düşdüyü müşahidə olunub. Antiinsar və istehlak bazarına nəzarət dövlət xidmətinin məlumatına görə, un bazarında isə 50 kilogramlıq bir kisə unun topdan satış qiyməti 9 mart 2023-cü il tarixində 35.5 manat, 37.2 manat olub. Qeyd etmək lazımdır ki, 2022-ci ilin avqust ayında bu göstərici 40.7 və yaxud 41.5 manat təşkil edirdi. Azərbaycanda pay torpaqlarına dair məsələlərə yenidən baxılmalıdır. 90-cı illərin əvvəllərində pay torpaqları özəlləşdirilib. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Aydın Hüseynov bildirib. Sosial müavinət və digər məsələlərlə bağlı dövlətə müraciət etdikdə məlum olur ki, onların adlarına pay torpaqları var. Bu da vətəndaşlara maneçilik törədir deyə o qeyd edib. Ukrayna taxılının Qara dəniz vasitəsilə dünya bazarına çıxarılmasını nəzərdə tutan sazişin müddəti daha 2 ay uzadılıb. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko bildirib. Nazir müavini əlavə edib ki, Rusiya taxıl müqaviləsi üzrə bütün öhdəliklərin yerinə yetirilməsini təmin etmək üçün əzmlə çalışacaq. Mediapost günün icmalını təqdim edir. Martın 14-də Azərbaycan Prezidenti İlham Əliyevin Berlində Almanya Prezidenti Frank-Walter Steinmeier ilə təkbətək görüşü baş tutub. Almanya Prezidenti Frank-Walter Steinmeier Azərbaycan Prezidenti İlham Əliyevi qarşılayıb. Dövlət başçıları birgə fotolar çəkdiriblər. Prezident İlham Əliyev Fəxri Qonaqlar kitabına ürək sözlərini yazıb. Tərəflər iki ölkə arasında ticari və siyasi məsələləri müzakirə edərək regional mövzulara da toxunublar. 2023-cü ilin yanvar ayında Azərbaycanın hüquqi və fiziki şəxsləri dünyanın 136 ölkəsindəki tərəfdaşları ilə ticarət əməliyyatları həyata keçirib. 73 ölkəyə məhsul ixrac olunub, 132 ölkədən idxal edilib. Dövlət Statistika Komitəsindən verilən məlumata görə, 2023-cü ilin yanvar ayında ölkənin xarici ticari dövriyyəsi 4591,4 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Ticarət dövriyyəsinin 3178,7 milyon
dollarını və ya 69,2%-ni ölkədən ixrac olunmuş məhsulların, 1,412,7 milyon dollarını isə idxal məhsullarının dəyəri təşkil edib. Nəticədə 1766 milyon dollar məbləğində müsbət saldo yaranıb. Ən çox mal Türkiyə, Rusiya, İsrail və Çindən ölkəyə daxil olur. Göyçayda yaşadığı Qara Məryam kəndində qanunsuz dini yığınacaqlar təşkil edən qadın saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Samirə Cəfərova Göyçay rayon polis şöbəsi və Daxili İşlər Nazirliyinin qurumları ilə bərabər Dövlət Komitəsi əməkdaşları tərəfindən birgə keçirilən tədbir zamanı saxlanılıb. Onun barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib və məhkəmənin qərarı ilə Cəfərova 2000 manat cərimə olunub. Fikrimcə kollektiv idarə müqaviləsi təşkilatı istəsə də Ermənistandan gedir. Bunu ölkənin başnaziri Nikol Paşinyan mətbuat konfransında deyib, bu İrəvan üçün narahat edicidir deyə o vurğulayıb.